Az olsa yaxşı olar. Həm müştəməz, yanıtsı sülf taksi işləyən adamlar istəyir. Məsələn şofirlər də gəlib işlədikdən sonra yaxşı olar məncə. Probka azalar. Bununla dolanmır, amma suya qazanır, təbi. 73 çarşambaya heç yerə şey götürmürlər. Deyəsən yaşın qədər 5 dağaç qalmışdı. Bala gələn mənim Əslində gündəlik xərclərini vətəndaşlara ünvan başına çatdırmaqla qarşılayan taksi sürücülərinin narazılıqları əbəs deyil. Ötən gün Milli Məclisdə paytaxtda xidmət göstərən taksilərin sayının 60 minindən 20 minə endirilməsi təklif edilib. Eyni zamanda 40 min sürücünün işsiz qalmayacağı deyilib. İnc dövrdə bizim ictimai nəqliyyatda sürücü çatışmazlığımız var, çox ciddi şəkildə. Yalnız Bakı bastayı deyil, digər operatorlarımızda da var. Üh daşıyıcılarda da oxşar problem var. Yəni bunların faktiki olaraq bəlkə də vaxtı ilə həmin sürücülər taksi fəaliyyətində məşğul olmağa başladı. Burada ə, ikili işlərdən çalışanları da qeyd etmək lazımdır. Yəni o insanların bəlkə də böyük əksəriyyəti və yax bir qismi başqa fəaliyyətlə də məşğuldur. Mütəxəssislər isə hesab edirlər ki, bu cür qərarlarla paytaxtda xidmət göstərən taksilərin sayını azaltmaq real görünmür. Bu planın baş tutması üçün ilk olaraq şəhərin ictimai nəqliyyatındakı problemlər aradan qaldırılmalıdır. Taksilərdən istifadənin bu qədər geniş vüsfət almasının başlıca səbəbi isə Bakının nəqliyyat sistemindəki xaosik vəziyyətdir. İctimai nəqliyyatı ideala yaxınlaşdırmaq lazımdır. Metro şəbəkəsini artırmaq lazımdır. Avtobus marşrutlarını çoxaltmaq lazımdır. Nail olmaq lazımdır ki, avtobuslarda daha komfortlu xidmət göstərilsin, daha dəqiq qrafiklə işləsin, hər yerdə əlçatanlıq olsun. Belə olsa, görəcəyik ki, əhali yavaş-yavaş taksi xidmətlərindən istifadə etməyə e, meylini maili azalır. Taksi xidmətindən istifadə edənlərin sayı azaldıqca isə bu peşəyə maraq da azalacaq və istədiyi gəliri əldə edə bilməyən sürücülər artıq başqa işlərlə məşğul olmağa başlayacaqlar.